və son dövrlər Azərbaycan telekanallarında yayımlanan verilişlərin səviyyəsi cəmiyyətin əsas müzakirə mövzularındandır. Siz konkret olaraq hansı problemləri görürsünüz verilişlərdə? Mən birinci problemi cəmiyyətin özündə görürəm. Cəmiyyət nə istəyirsə, televiziya da onu təqdim edir. Cəmiyyət birinci sağalmalıdır, sonra televiziyasından nə isə tələb eləməlidir. Cəmiyyətin sağalması çox ciddi bir məsələdir. Cəmiyyətin özündə bir problem var. Baxın, cəmiyyət nə dərəcədə akademik sənətə və yaxud da təhsilə və yaxud da elmə üstünlük verir, nə dərəcədə əyləncəyə üstünlük verir. Onu bir dənə nisbətini götürün, sonra televiziyalardan həmin şeyləri tələb eləmək olar. Bəs təbliğat mı? Yəni başqa bir variant varmı ki, yəni biz onu tətbiq etməklə siz dediyiniz kimi, yəni cəmiyyəti hazır eləyək bu tip verilişlərə baxmağa. Qətiyyən heç bir maariflənmə və yaxud da heç bir şey öz təsirini göstərməyəcək. Biz razılaşmalıyıq ki, cəmiyyətdə kütləvi, yəni kütlə var. O kütlə ki, ona kütləvi mədəniyyət çatdırılmalıdır və bu kütlə bundan razılaşmalıdır və cəmiyyətdə elit təbəqə var ki, onun da televiziyaya ehtiyacı yoxdur, onun informasiya aldığı vasitələr var, bu internet üzərindən olan bəzi saytlardır və yaxud da kitablardır, elmi mənbələrdir. Yəni, hər kəs üçün kifayət qədər informasiya seçimi var. Siz televiziyanı, mən anlaya bilmirəm ki, niyə dərslik və ya elmi kitabxana kimi görmək istəyirsiniz. Yəni, bu sadəcə olaraq mümkün deyil. Bu problem ondadır ki, biz televiziyaya düzgün yanaşmırıq. Bəzən də bildirirlər ki, telekanallarımız istər sosial, iqtisadi, digər xəbərləri lazım, yəni olduğu kimi çatdırmır. Sizcə mediaya, ümumiyyətlə, kütləvi informasiya vasitələrinə təzyiq bugün varmı? Nə mənada təzyiq? Həm ictimai baxımdan, həm müəyyən məmurlar səviyyəsində, yəni hansı bir xəbərin yayılmasına, yayılmamasına maraqlı olan tərəflər varmı? Mən elə bir faktım gərəngi olsun ki, bu barədə danışım ki, konkret misal üçün filan faktda mən gördüm ki, hansı bir informasiya çatdırılmadı. Axı belə bir fakt yoxdur. Yəni, faktsız mən necə danışa bilərəm bunu? Yəni, əlimdə gələn bir fakt olsun. Bu bir, ikincisə ki, mən informasiya, xəbər siyasəti sferasında çalışmıram və bu mənada hər hansısa bir deyəcəyim informasiya həqiqətə uyğun olmaya bilər. Bəs ümumi kütləvi informasiya vasitəsində çalışan jurnalistlər, müxbirlər, bütün əməkdaşların bacarığı, biliyi, dünya görüşü sizcə hazırki cəmiyyətin səviyyəsinə uyğundurmu, yəni tamaşaçı kütləsinə? Siz elə bilirsiniz ki, televiziyada çalışanlar Marsdan gətirilib Azərbaycana. Bizim içimizdən yetişənlərdir. Bəs onları hansı şəkildə işə qəbul etmək lazımdır, yəni televiziyaya götürmək lazımdır? Telekanallar buna riayət eləyir? Yox, telekanallar riayət eləmək üçün birincisi peşəkarları cəlb eləmək lazımdır. Peşəkarlara peşəkar əmək haqqı vermək lazımdır, yüksək səviyyədə əmək haqqı, bir. İkincisi, Azərbaycanda peşəkar varmı sualını vermək lazımdır. Azərbaycanda barmaq sahib peşəkar var. Və telekanalların da sayı çoxdur, verilişlərin də sayı çoxdur. Ona görə birincisi, efir zəmbili doldurularkən bu nəzərdə tutulmalıdır ki, mənim neçə aparıcım var və neçə aparıcım səviyyəli və yaxud da normal veriliş ortaya qoya bilər. Telekanal öz ölçüsünü, biçisini bilməlidir. Və işə qəbul edəndə də təbii ki, attestasiyadan keçirməlidir, müəyyən hazırlıq dövrü keçməlidir, sonra qərar verilməlidir. Amma bizdə təəssüf ki, bu məsələlər o cür olunmur, həll olunmur.